Xalq artisti Həmidə Ömərova açıqlaması ilə diqqət çəkib. RTV olayaza istinadən bildirir ki, aktrisa valideynlərindən və atasının Fransaya göndərilməyindən danışıb. O, bu barədə həftənin qonağı proqramında söz açıb. Stat, atam anama demişdi ki, hazırlaş, mən də sənədlərimi hazırlayıram. Məni Fransaya 2 illik təcrübəyə göndərirlər. Nabat nənəm deyib ki, sən böyük oğlumsan, o biri oğlum da sənə baxır. Kim saxlayacaq? Atam da demişdi ki, yox, Nəsibəyə söz vermişəm, biz getməliyik. Sonra nənəm özünü yandırmaq istəyirdi, atam getmədi. Anam bunu bağışlaya bilmədi, onların yerinə başqa ərarvad getdi. Onda gərək mən Fransada doğulaydım, deyə o söyləyib.